Sabunçu rayonu Bakıxanov qəsəbəsində də oğurluq hadisəsi qeydə alınıb. Uşaq geyim mağazasında müştəri satıcının pul kisəsini oğurlayıb. Oğurluq nəzarət kamerası vasitəsilə anbaan qeydə alınıb. Mağazaya gələn qadın satıcının yerində olmadığını görüb, onun pul qabını götürüb. Daha sonra isə obyekti tərk edib. Zərər çəkən hadisə barədə polisə müraciət edib. Faktlarla bağlı araşdırma aparılır. Yəni, bir neçə gündür biz xanımların oğurluğa, xanımların bu simaqzardan əmələ əl atdıqlarına şahid oluruq. Hər halda